bəlli vizlər. Bəzi dostlarımız var ki, bəzi adamlər var ki, YouTube-da problemləri var. YouTube-da yox, gündəmdə daha çox problem var. Onun ilk səbəbi də YouTube-dur. Bəzi dostlarımız var ki, 1000 abunəçi çata bilmirlər. De Məndə də 43 man görüntü vəz kimi. Dostlar, bu 1000 abunəni mən bunu 1 gündə yığdım. Bir gün yox, 1-8 saatda, saat ondan bəri açdım, yığdım dostlar. Ondan yox, yalan deyirəm dostlar, 5 gündə yığdım bu abunələri mən üstündəm. Amma mən təzə hesab atmı yığdım. Əvvəlki hesabım silindi. Amma çox da mən uşaq oxudum deyə çox da video çəkə bilmirəm. Hazırlıqlar zədə gedirəm. Sizə mənim girib kanalıma abunə ola bilərsiniz, çıxacaq. Abunə olub like ata bilərsiniz. Yəni bunun ilkin səbəbi, dostlar, bəzən biz düşünürük ki, siz gündə çox video çəksəz ya da video atsaz, siz daha çox reytq qazanırsınız. Həssin də elə deyil, dostlar. Gündə bir video çəkməlisiniz. O bəs nədir, dostlar? Bax Mən sənim menisutal bal bal 5-6 dənə video yüklədim. Buna Bax, baxın, heç birinin yaxşı baxışı yoxdur. Bilirsinizmi niyə? Çünki dalbadaca qoysa heç biri kəşfiyyatda düşmür. Bir dənə video qoyun, sabahçı gün birdən qoyun. Hər gün bir dənəsi kəşfiyyatda düşəcək. Və üstünə 2 gün təşkildən sonra bir də təşkliyata düşəcək. Bilmirəm başa düşürsünüzmü? Dostlar, indi indi 1000 abunəçilər üçün gündə bir video. Və 1000 abunəyə çatmaq istəyirsinizsə, amma 4000 saat yox. Yəni bu layihə məhzun short videolara ən ideal videolardır. Short videoları bilsiniz nədir dostlar. Çox baxılır deyə. Çox da yaxşı reytiklər oldu. Deməli əvvəlcə reytiklərimə baxasaz, baxın 3.8k qəşə yəni reytiklər var da. Yəni buradan abunə qazanmaq olar. İndi dostlar bir də bəzi səbəblər var. Qəşəng montaj eləmək. Sizə montaj proqramını siz göstədim. Bununla da istifadə eləyərək çox asandır. VideoShow bununla eləyərək daha çox qəşəng video edə bilərsiniz. Başqa profil dostlar. Görürsünüz, məndə toz yəni öskəndim. Öskəndimdə 60 qoymuşam. Dostlar 60 Çox adam olsa Azərbaycanla başa düşə biləcək 60 nəfər arasında tovuzun deməkdir. Burdan da salamlar olsun. Aha. Hə dostlar, göstərdiyim proqramla da edit çat eləyə bilərsiniz. Dostlar, deməli din profildə profilinizi özünüz düzəldə bilərsiniz. Google-da bəzi səhifələr var ki, orada qəşəng düzəldə bilirsiniz. Və dostlar, ikinci 3-cü səbəbimiz əslində video trend video. Bax dostlar, indi bu videonu qoymuşam. Hə? Çox da trend olmuş. Mən bir dəfə video qoydum. Gördüm trenddə həmişə trend videolar qoyun ki, yaxşı e, baxışlar gəlsin, yaxşı like-lar, yaxşı da abunələr gəlsin. Bu abunəlik qazanmaq elə asan deyil, amma gündə siz bir qəşəkmə kimi 40 ya 50 əslində daha qəşə. Daha qəşək video və səsi qəşə edisəsiniz, daha çox qazana bilərsiniz, dostlar. Görürsüz? Beyxal 543 oldu. Yəni rentikdə rentiklər adınız olmalıdır sizin. Başqa 4000 saat istəyirsə sizə 4000 saat şüşə ilə siz üçləyərsiz. Burdan da şoxla belə video ilə daha yaxşıca. Burada GeForce 1060 FPS onu da baxa bilərsiniz. Dostlar, çox maraqlı bir videodur o da. 60 FPS Farcode. Helaləsin. Burada barışdığını video qaldım, amma çoxu redit eləmədim. Birini redit eləmişəm. O da biraz çox pisdir. Başqa dost, heç bir proqramdan, bir də bəzi proqramlar var ki, onlar İcə YouTube-a kanal abunə qazandırırlar. Dostlar, yox. Kanalımız manana bilər. Orda siz, şey siz də özünüzə şey edirsiniz də, onu edirsiniz. Orda bir dəfə başqa proqramda abunəyə basdığınızda deyir, sizin appləyiniz gedə bilər. Ona görə də eləməyin, dostlar. Həqiqətən omlər gedir. Mənim bir dəfə videom onu göstərə bilmədim. Dedim ki, "Yox, olmaz." Sonradan dedim, mənim bir dənə kanalım var idi. O da hamı bütün abunəçilərə getdi də. Yəni 200 min abunəçı sizə getdi. Dostlar, yəni eləməyin belə şeylər. Başqa nə deyəcəydim? Hələ pul qazanmaq istəyənlər var bu YouTube-dan. Düzdirisə, həqiqətən. Elə bir devrə gəlib çıxmışdı ki, üzü cəmaə təşkilatından istifadə etmək istəyir. Həqiqətən də bu devir bunu müasirləşdirir. Bəli, dostlar, bunlar əslində YouTube ilkin səbəbi ilə TikTok-da niyə çox adam TikTok çəkir? Çünki bəzi uşaqlar var TikTok çəkirlər. Öz sifətlərini göstərmək, başqalarının videosu, o da abunə olmurlar. Çünki TikTok like-a pul vermiş. Dostlar, qalanınız deyirəm. Sağ olun, salamat qalın. Sabahki videomda daha yaxşı anda göstərəcəyəm sizə. Sağ olun.